Zərdabın Burunlu kənd sakinləri yayın istisində su üzünə həsrətdirlər. Su varma qurğularının iflic olması kəndliləri lap təngə gətirib. Zəhmətlə əkdikləri məhsul su varma səbəbindən yanır. Burunlu sakinləri əsasən çəltiyi, arpa, buğda və yonca əkini ilə məşğuldur. Lakin məhsulu əkib becərmək üçün yetəri qədər suvarma suyu yoxdur. Sahələrin vaxtlı-vaxtında suvarılması və məhsulun normal bar verməsi üçün su tapa bilmirlər. Kür çayı Burunlu kəndinin 400-500 metrlik məsafəsindən keçsə də kəndlilər suvarma suyuna həsrətdir. Daha doğrusu su var, lakin suyun əkin sahələrinə verilməsi üçün ötürücü qurğular davamlı işləmir. Sakinlər deyir ki, sözü gedən ərazidə 4 ədəd ötürücü işləməli olduğu halda hazırda 2 ötürücü işlək vəziyyətdədir. Cəmaatı çox pis vəziyyətdə qoyublar da əkin sahələrimiz qalıb. Sudan çox çatışmamazlıqlar var. Deyirlər 3 motor işləyir, gedirsən ki, ikisi işləyir. Suvarma vaxtı bizə su verən yoxdur. Qallıq belə, hər şeyin vaxtı var. Onu sulamadınsa o zay olur deyilir. Məsələ ilə bağlı Suvarma Sistemləri İdarəsindən işə birbaşa cavabdeh olan Əhliman Kərimovdan münasibət öyrənmək istəsək də onu hər zamanki kimi iş yerində tapa bilmədik. Xeyli müddət sonra isə sorğumuza telefonla cavab verməli oldu. Biz o əraziyə su vermişik və digər əkin sahələrinə, yəni qonşu əkin sahələri orada buğda əkiblər. Bu buğda əkin kəlti bitkisi çoxlu su tələb elədiyi üçün digər buğda əkin sahələrinə ziyan vurur və ora biçmək məqsədi kombay maşınları girə bilmir. Bununla əlaqədar biz həmin əraziyə su verilişini dayandırmışıq və buğda bitkisi qutarıldıqdan sonra əraziyə su verilişi bərpa olunacaq. Mövcud vəziyyət Burunlu ilə yanaşı digər kəndlərdə də yaşanır. Suyun düzgün bölüşdürülməməsi və texniki qurğuların saz vəziyyətdə olmaması isə sakinlər arasında narazılığa hətta dava dalaşa qədər gəlib çıxıb. Vahid Fəxri, Nüşabə Hidayət qızı, Space Xəbər.